Herkesi salamlayıram. Bugün videoda mən Azərbaycanda kariyerla bağlı əsas bir neçə mühim mövzuda məsləhətlərimi sizlərlə paylaşacağım. Birinci məsləhətim budur ki, əsla və əsla möcüzəyə və ya bəxtə inanmayın. İngiliscə öyrənməklə bağlı, əgər xarici dil bilmək 10.000 söz bilmək deməkdirsə, bu dünyada heç kim bizim beynimizdən fleşkanı çıxardıb, ora lazım olan minlərlə sözü qeyd edib geriyə taxacaq deyil. Biz özümüz öz zəhmətimizlə öyrəndiyimiz və bildiyimiz xarici dildə hər sözün haqqını zəhmətimizlə vermək bahasına biz dili öyrənmiş ola bilərik. İdman olsun, liderlik olsun, kariyerada və peşəkar həyatımızda artım olsun. Bütün bunlarda biz ancaq və ancaq öz zəhmətimizə, əzimkarlığımıza, məqsədlərimizə və planlı və effektiv yanaşmağımıza güvənə bilərik. İkinci məsləhətim peşəkar inkişaf barəsindədir. Biliyin olmadığı yerdə bütün videolarımda qeyd etdiyim məqama bir daha toxunmaq istəyirəm. Biliyin olmadığı yerdə 4 ana məqam çıxır ön plana. Keçmiş təcrübələrimiz, ənənələr, intuisiya və məntiq. Bunların heç birinin iş həyatında əslində ciddi bir əsası yoxdur. Adətən Azərbaycanda orta idarəçilər və rəhbərlər mənim intuisiya və məntiqim güclüdür deməsi ancaq və ancaq o deməkdir ki, 10 məntiqli qərarından, 10 intuitiv qərarından 3-ü 4-ü doğru olursa təsadüfi səbəblərə görə, o ancaq o 3-ü 4-ün nəzərə aldığına görə öz intuisiya və məntiqini güclü hesab edir. Məntiq də intuisiya da iş həyatında və idarəçilikdə, biznesdə ancaq və ancaq fundamental, real biliklərə dayalı və savada dayalı ola bilər. Ancaq ondan sonra hansısa intuisiya və məntiqdən danışmaq olar. Mən hesab edirəm ki, inkişaf mövzusunda yaşından, statusundan, tutduğu vəzifədən asılı olmadan bizim hər birimizə mən daxil olmaqla daimi inkişaf bizim həyat tərzimiz olmalıdır və mənim bütün bu videonu dinləyən hər kəsə şiddətli tövsiyəm. Öz inkişafınızı şirkətlərə, rəhbərlərə, işlədiyiniz komandasında olduğunuz sahibkarlara etibar etməyin. Çünki ehtimal var ki, sizin işlədiyiniz bugün şirkətin məqsədləri içərisində sizi inkişaf etdirmək kimi bir maddə yoxdur. Özünüzə hər gün 3 sual verin. Mən keçən 24 saat ərzində son bir günümdə 5 il 10 il sonraki özüm üçün nələr etdim, hansı addımlar attım. Keçən bir həftədən sonra bazar günü axşamı özünüzə ikinci sualı verin. Keçən 168 saatda mən 5 il 10 il sonraki özüm üçün nə qədər kitab oxudum, nə qədər idman etdim, mən nə qədər xarici sözlər əzbərlədim və üçüncü sual məni mənim kimi, mənim yaşımda, mənim statusumda, mənim bilik səviyyəmdə olan 1000 nəfər azərbaycanlıdan fərqləndirən mənim hansı xüsusiyyətlərim var ki, bugün Azərbaycan iş dünyasında və əmək bazarında mən rahatlıqla özümə iş tapım və öz yerimi tutum. Oxuyun, mütləq şəkildə oxuyun. Oxumaq mən hesab edirəm ki, bizim hər birimizin qidalanmaq qədər vacib bir vərdişimiz halını olmalıdır. İnkişafla və peşəkar kariyerla bağlı mənim digər bir məsləhətim budur ki, şirkət adamı tək şirkət adamı olmayın. Peşə adam olun, sizi peşənizlə, sənətinizlə, bilik və bacarıqlarınızla aid olduğunuz sahəyə görə tanısınlar, mütəxəssis kimi tanısınlar, filan şirkətin əməkdaşıdır deyə deyil. Şirkətlərdən işlədiyiniz firmalardan 10 il sonra təşəkkür gözləməyin. İstənilən halda şirkətlə yollarınız ayrılanda mən bura canımı qoydum 10 il, 5 il öncə dediyiniz təqdirdə ala biləcəyiniz ən yaxşı cavab, bəli, işləyirdiniz, amma onun qarşılığında da maaş alırdınız. İdeal zaman axtarmayın bu həyatda. Möcüzəyə inanmaq kimi bir maddədir bu.
ideal zaman axtarmayın o mənada ki, vaxtım olsaydı ingiliscə öyrənərdim, vaxtım olsaydı sağlamlığıma, idmana zaman ayırardım, vaxtım olsaydı kitab oxuyardım. Əgər belə ideal zaman axtarışındasınızsa, çox yanlış yoldasınız və bu ideal zaman əsla və əsla gəlməyəcək. Siz öz yaşıdlarınızdan və iş yoldaşlarınızdan hər keçən ay və hər keçən il geriyə qalmağa davam edəcəksiniz. Gündəlik 10, 15, 20, 30 dəqiqəli zamanlarınızı düzgün istifadə etməyi bacarın. Sadə bir misal, yolda işə gedərkən və işdən geri dönərkən musiqi, radio dinləmək yerinə audio kitablar dinləsəniz və hər gün 1 saat tıxaclarda kitab dinlədiyiniz təqdirdə ki, bu 30 səhifə kitab etsə, hər ay ən az 2 kitab bitirmiş ola biləcəksiniz. İdeal zaman yoxdur, nə oxumaq üçün, nə sağlamlıq üçün, nə bizim inkişafımız üçün. Mən hesab edirəm ki, bizim hər birimizin peşəkar həyatımızda istənilən sahədə müvəffəqiyyət bilikdir. Öncə, bilikdən sonra biz əldə etdiyimiz bilikləri tətbiq edirik, praktikada ondan sonra biz nəticə əldə edə bilərik. Bədən dili, ünsiyyət bacarığı, insanlarla bizim doğru sosial kommunikasiya qurmağımız, mənim peşəkar sahəmdə idarəçilik biliklərim, marketing, reklam, bütün bu mövzularda müvəffəqiyyətli nəticə əldə etmək üçün biz öncə bilik qazanmalıyıq, ondan sonra biz o bilikləri tətbiq edə bilərik. Müvəffəqiyyət istənilən sahədə uzun yoldur. Bir ayda insanın bədən quruluşunun dəyişməsinin mümkün olmadığı kimi bizim 3 ayda, 5 ayda bir xarici dili yaxşı səviyyədə öyrənməyimiz, peşəkar baxımdan inkişafımız, nitqimizin dəyişməsi, bədənimizin quruluşu, qamətin dəyişməsi kimi bütün mövzularda müvəffəqiyyət uzun yoldur. Ona görə çox səbirli olmaq lazımdır kariyera qurarkən. Müvəffəqiyyət seçimdir. Bu videoyu dinləyən hər bir insan, mən daxil olmaqla, biz hər birimiz gündəlik etdiyimiz seçimlərimizlə, atdığımız addımlar və aldığımız qərarlarla 5 il və 10 il sonra harada olacağımıza özümüz qərar veririk. Mən Fəxri Ağayev hər gün və bu videoyu dinləyən hər bir insan, hər gün biz özümüz qərar veririk ki, axşam işdən sonra 1 saat seriala mı baxım, yoxsa 1 saat kitab mı oxuyum. Mən özüm qərar verirəm ki, hər gün 40 dəqiqə, 50 dəqiqə daha tez oyanım və idmanla məşğulum, qaçım, velosiped sürüm, fitnessla məşğulum və ya yarım saat 40 dəqiqə daha çox yatım. Amma bir mütləq həqiqət var ki, bizim hər birimiz etdiyimiz seçimlərin və aldığımız qərarların bir gün hesabını ödəyəcəyik və ya mükafatını alacaq. 21-ci əsrdə bilik vacibdir, amma 20-ci əsrdə olduğu kimi bilik artıq güc deyil. Bilik potensial gücdür. Biz o potensial gücü istifadə etməyi bacarmalıyıq. Bilik toplusu vacibdir, amma yetərli deyil. Necə ki, bir bina kərpic yığınıdır, amma hər kərpic yığını bina deyilsə, bizim hər birimizin öz peşəkar sahəmizdə biliklərimizi beynimizdə sistemləşdirməyi və o sistemləşdirdiyimiz bilikləri qarşı tərəfə məntiqli, ardıcıl şəkildə başa salmağı bacarmalıyıq. Biz hər birimiz zamanımızın qiymətini bilməliyik. Cəmi 24 saatımız var və bu 24 saat ərzində bizi növbəti 5 il, 10 ildə harada olacağımıza aparmağımızla əlaqədar qərarı ancaq biz o 24 saatı səmərəli istifadəmizlə biz qərar veririk. Çevrənizin, ətrafınızın mütləqdir ki, sizin üzərinizdə, bizim üzərimizdə çox böyük rolu və payı var inkişafımızda. Biz özümüz fərqində olmadan ünsiyyətdə olduğumuz insanların davranışları, bədən dili, danışıqda istifadə etdiyi sözləri və tərzi hamısı bizə keçir. Bu, buna bənzəyir ki, mən siqaret çəkməsəm də, siqaret çəkilən bir məkanda bir saat oturduğumda kənara çıxıram və mənim üzərimə hopmuş olur. Bizim ünsiyyətdə olduğumuz insanların bütün əksər dəyərləri, düşüncə tərzi, mənəviyyatı bizim üzərimizdə çox böyük rolu var. Ona görə ətrafınızda olan insanların kim və necə insan olduğuna doğru qərar verməyi bacarmalıyıq. Mən hesab edirəm ki, biz bugünkü həyatımızı
ancaq özümüz öz əlimizə almalıyıq, gələcəyimizi heç kimə etibar etməməliyik və təbii ki, bugün elə yaşamalıyıq ki, 5 il, 10 il sonra kaş ki bunları etsəydim, kaş ki daha az yatsaydım, kaş ki idmana, sağlamlığıma zaman ayırsaydım, kaş ki hər həftə 1 saat, 2 saat hər gün kitab oxusaydım, ildə 12, 5 il sonra 60 kitab oxumuş olardım. Bugün biliyim, savadım, nitqim, istifadə etdiyim sözlər və onların keyfiyyəti, dərinliyi, məzmunu dəyişmiş olardı. O kaşkilərlə 5 il sonra beynimizi doldurmamaq üçün bugünkü həyatımızı ona görə yaşamalıyıq. Və ən sonda bunu demək istəyirəm ki, həyat demokratikdir. Bu videoyu dinləyən hər bir dostumuza, hər bir dinləyicimizə mən daxil olmaqla 24 saat vaxt verilir və biz öz seçimlərimizlə aldığımız qərarlar və etdiyimiz, atdığımız addımlarımızla 5 il və 10 il sonra harada olacağımıza biz özümüz qərar veririk. Videoyu dinləyən hər kəsə peşəkar həyatında və karyerasında uğurlar arzu edirəm. Təşəkkürlər.